Hamıya salamlar, eğer YouTube kanalını Sümpulsuz Abunəçilər axtarırsınızsa doğru yerdəsiniz. Bildiyiniz kimi Google üzərində müxtəlif abunə göndərən saytlar var, lakin bunların hamısı bəzən işləməyə bilər. Ona görə də bugün sizə öz istifadə elədiyim və əmin olduğum bir neçə sayt göstərəcəm. Bu saytlar vasitəsilə günə 60 dənə abunə qazana bilərsiniz. Bu saytların hamısı eyni prinsipdə işlədiyinə görə mən bugün sizə birini başa salacağım və özüm də birindən istifadə edirəm. Digər linkləri isə videonun aşağısından qeyd edəcəm. Deməli, saytın adı youtubepulse.com-dur. Google üzərindən axtarışa verərək də tapa bilərsiniz. Sayta daxil olduqda ilk növbədə öz əsil hesabınızı, yəni abunə göndərmək istədiyiniz kanalın hesabına uyğun bir hesab açırsınız. Hesab açdıqdan sonra proqrama daxil olursunuz və müxtəlif paketlər var. Paketlərin bəziləri pulludur, bir dənəsə pulsuzdur. Bu da 12 saat ərzində sizə 10 abunə verir. Yəni bu bir gündə 20 abunə deməkdir. Bu paketi aktivləşdirmək üçün isə 20 kanala abunə olmaq lazımdır. Hesab açdıqdan sonra isə qarşınıza müxtəlif kanallar çıxacaq. Kanala abunə ol sözünün üstündən vurandan sonra birbaşa YouTube-a daxil olursunuz. Öz YouTube hesabınızda, yəni telefonunuzda olan YouTube proqramında hansı hesab varsa, siz o kanala o hesabdan abunə ola bilərsiniz. Abunə olub videoya like atdıqdan sonra isə geri qayıdıb sayta qayıdırsınız və orada təsdiq et sözünün üstündən vurursunuz. Onu vurduqdan sonra bir neçə müddət keçir və ondan sonra o sizin abunə olub like atdığınızı yoxlayır və bu kimi 20 kanala like atıb abunə olduqdan sonra isə siz bu paketi aktivləşdirmiş olursunuz və 12 saat ərzində isə 10 abunə gəlmiş olur. Bu abunələri, yəni bu 20 kanala abunə olmağı müxtəlif saat aralıqlarında istifadə eləsəz sizə gün ərzində 20 abunə gələcək. Yəni 40 kanala abunə olaraq 20 abunə qazanmış olacaqsınız. Əgər bunu 3 saytda hesab etsək, hər saytdan 20 abunə siz gündəlikdə 60 abunə qazanmış olursunuz. Qeyd edim ki, bu abunələr spamsız şəkildə göndərilir. Yəni, nərdə sorunun düşmə yaşanmır. Ən azından mən belə bir şey yaşamadım. Və beləliklə videomuz bura qədər idi. Bacardığım qədər müxtəlif lazımlı məlumatları və videoları sizlə də paylaşmağa çalışıram. Əgər məndən çəkməyimi istədiyiniz bir video varsa, onu kommentlər hissəsində qeyd edə bilərsiniz. Digər videolarda görüşmək ümidi ilə sağ olun, Allah amanında.